Salam dostlar. Ötən həftə yaşanan ən mühüm hadisələrin icmalı ilə Ermənistan xəbərləri başlayır. Münaqişəyə də Şuşa əhalisinin 90%-dən çoxunu Azərbaycanlılar təşkil edib. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan parlamentdəki çıxışında deyib. Çiçəklənən Ermənistan Partiyasının üzvü Naira Zöhrabyanın 2-ci Qarabağ müharibəsinin erkən yekunlaşmamasında və ərazi itkilərinin çox olmasında Paşinyanı günahlandırmasının ardından səslənən fikirlərə münasibət bildirən baş nazir müharibənin dayandırılması üçün səy göstərmədiyimizlə bağlı səslənən fikirlər absurddur. Biz cəhd etdik, amma alınmadı. Şuşa məsələsinə gəlincə, Şuşaya Azərbaycanlı əhalinin qayıtması həmişə danışıqların bir hissəsi olub, deyə bildirib. Başnazir Nikol Paşinyan 2-ci Qarabağ müharibəsinin gedişində xəyanət hallarının olduğunu təsdiqləyib. O məsələ ilə bağlı 1300-dən çox cinayət işinin başladıldığını bildirib. Paşinyan həmin cinayət işlərinin Ermənistan cəmiyyətinin məsələ ilə bağlı suallara cavab tapmasına kömək olacağına ümid etdiyini söyləyib. Ermənistanın sabiq prezidenti Robert Köçəryanın işi üzrə məhkəmə prosesi davam edir. Keçmiş prezidentin tərəfdarları onun məhkəməsinin keçirildiyi binanın qarşısında toplaşıblar. Onlar Şuşanı azad edənlər, Şuşanı təslim edənlərə qarşı və digər şüarlar səsləndiriblər. Məhkəmə prosesində çıxış edən Köçəryanın vəkili Ayk Alumyan, baş prokuror Artur Davityanın prosesdən kənarlaşdırılmasını istəyib. Onun sözlərinə görə Davityanın prosesdə iştirakı prokurorluq haqqında qanunun bir sıra müddəalarına ziddir. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Ermənistan rəsmilərinin çıxışlarının Qarabağda müharibəyə gətirib çıxardığını deyib. Onun sözlərinə görə keçmiş müdafiə nazirinin yeni ərazilər uğrunda yeni müharibələr və digər emosional çıxışlar vəziyyətin gərginləşməsinə səbəb olur. Ermənistanın Xarici İşlər Naziri Aray Vazyan Gürcüstana səfər edib. O, Gürcüstanın Xarici İşlər Naziri David Zalkalyan ilə görüşüb. Tərəflər iki ölkə arasındakı münasibətlərin perspektivlərindən danışıblar. Ayvazyan Fransalı əmkarı Jean-Yves Le Drian'la telefon danışığı da həyata keçirib. Nazir Fransalı diplomatla müharibədən sonra regionda yaşanan hadisələrdən danışıb. Ayvazyan Rusiyalı həmkarı Sergey Lavrovla telefon danışığında isə Azərbaycan tərəfində saxlanılan erməni silahlı dəstə üzvlərinin qaytarılması və Qarabağdakı dini abidələrin qorunması məsələsini qaldırıb. Ötən həftə ərzində Ermənistan Xarici İşlər Naziri ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin səfirlərini qəbul edib. Rusiya səfiri Sergey Kapırkin, Amerika Birləşmiş Ştatları səfiri Lin Treysi və Fransa səfiri Jonathan Lakotla görüşündə Ayvazyan Dağlıq Qarabağ məsələsindən danışıb. Nikol Paşinyanın da daxil olduğu Mənim Adımın fraksiyası Ali Məhkəmə Şurasının üzvlüyünə Qagik Cangiryan və Armen Xaçaturyanın namizədliyini irəli sürüb. Bu, müxalifətin etirazı ilə qarşılanıb. Hökumət binasının qarşısında keçirilən aksiyada müxalifət üzvləri Nikol Paşinyanın ölkənin məhkəmə sistemini ələ keçirməyə çalışdığını bildiriblər. Parlament səsverməsi isə aydınlanmış Ermənistan Partiyası tərəfindən boykot edilib. Millət vəkili Taron Simonyanın sözlərinə görə Mənim Adımın fraksiyası məhkəmə və hüquq islahatlarında müxalifətin rəyinə məhəl qoymur. Çiçəklənən Ermənistan Partiyasından olan deputat Iveta Tonuyan isə bildirib ki, hazırda Ali Məhkəmə Şurasının üzvlərinin seçilməsi parlamentin gündəminə uyğun gəlmir. Müharibədən sonra yaranan böhran vəziyyəti, itkin düşən əsgərlər, hərbi əsirlər, Qarabağda sosial problemlər ətrafında müzakirələr aparılmalıdır. Yaşanan qarşıdurmalar fonunda parlamentin səsverməsi reallaşıb və gözlənildiyi kimi Qagik Cangiryan və Armen Xaçaturyan Ali Məhkəmə Şurasına üzv seçilib. Aydınlanmış Ermənistan Partiyasının sədri Edmond Marukyan növbədən kənar parlament seçkilərinə hazır olduqlarını deyib. Onun sözlərinə görə partiya baş nazir vəzifəsinə namizədini irəli sürməyə tələsmir. Marukyan deyir ki, namizəd yalnız Nikol Paşinyanın istefasından sonra təqdim olunacaq. Ermənistanın sabiq müdafiə naziri Seyran Ohanyan Qarsda keçiriləcək Azərbaycan-Türkiyə birgə hərbi təlimlərinə münasibət bildirib. Onun sözlərinə görə bu təlimlər Gürcüstan və Rusiyada daxil olmaqla bölgənin bütün ölkələrinə psixoloji təzyiqdir.
Ermənistan Fövqəladə Hallar Nazirliyi isə Türkiyə ilə sərhəd Şirak bölgəsinin Nur, Kiyank və Panik kəndlərində əhalinin təxliyəsi ilə bağlı təlimlər keçirir. Qeyd edək ki, fevralın 1-dən 12-sinə dək Türkiyənin Qars bölgəsində Azərbaycan və Türkiyə hərbiçilərinin birgə hərbi təlimləri planlaşdırılır. Millət vəkili Sergey Baqratyan Azərbaycanla sərhəd bölgələrdə yaşayan vətəndaşların silahlandırılmasını təklif edib. Onun sözlərinə görə sərhədyanı ərazilərdəki qeyri-müəyyən vəziyyət insanları narahat edir. Buna görə onların silahlandırılmasına ehtiyac var. Ermənistanın Müdafiə Naziri Vağarşa Qarutunyan Rusiyalı həmkarı Sergey Şoygu ilə danışıb. Tərəflər regionda son hərbi siyasi hadisələr barədə fikir mübadiləsi aparıblar. Arsen Torosyan Səhiyyə Naziri vəzifəsindən azad edilib. O, Eduard Ağacanyanın əvəzinə hökumət aparatına rəhbər təyin olunub. Nikol Paşinyan Arsen Torosyanla görüşündə dövlət idarə etmə sisteminin yenilənməsinə ehtiyac olduğunu deyib. Başnazirin təklifi ilə Prezident Armen Sarkisyan Anahit Avanisyanı yeni Səhiyyə Naziri təyin edib. Qaqik İsaxanyan isə Başnazir Nikol Paşinyanın müavini olacaq. İravanda Kalaşnikov avtomatlarının yığıldığı Neytron şirkətinin sahibi David Qalsiyana qarşı cinayət işi açılıb. O, Müdafiə Nazirliyinin bir qrup əməkdaşı ilə birlikdə küllü miqdarda dövlət vəsaitini mənimsəməkdə təqsirləndirilir. Məsələ ilə əlaqədar açılan 4 cinayət işi Müdafiə Nazirliyi ilə yanaşı baş qərargahı da əhatə edir. Ermənistan Milli Təhlükəsi Xidmətinin sabiq direktoru Vətən Partiyasının lideri Artur Vanitsyana qarşı açılan cinayət işinə xitam verilib. İstintaq orqanından verilən məlumata görə işin cinayət tərkibli olmadığı müəyyən edilib. 2020-ci ilin iyul ayında açılan cinayət işinə əsasən Vanitsyan Milli Təhlükəsi Xidmətinin direktoru olduğu dövrdə vəzifə səlahiyyətlərindən sui-istifadədə ittiham olunurdu. Amulsar Qızıl Yatağı ətrafında müzakirələr yenidən qızışıb. Parlament Komissiyasının rəhbəri Sergey Baqratyan yatağın istismarının qəbul edilməz olduğunu bildirib. Onun sözlərinə görə yatağın yaxınlığında arxeoloji abidələr tapılıb və Amulsarın istismarı həmin abidələrin məhvinə səbəb olacaq. Dövlət Gəlirlər Komitəsi ölkənin ən iri 3 vergi ödəyicisini açıqlayıb. Məlumata görə Grand Tobacco Ermənistan büdcəsinə ən çox vergi ödəyən şirkətdir. Qazprom Armeniya 2-ci, Zəngəzur, mis və molibden kombinatı 3-cüdür. Ermənistan hökuməti 2040-cı ilədək yeni atom elektrik stansiyasının istifadəyə verilməsini planlaşdırır. Buna qədər Metsamar atom elektrik stansiyasının ömrünün ən azı 2026-cı ilədək uzadılması nəzərdə tutulub. Ermənistan Beynəlxalq Yenidən Qurma və İnkişaf Bankından 7,4 milyon dollar kredit götürür. Səhiyyə Naziri Anahit Avanesyanın sözlərinə görə vəsait səhiyyə sisteminin inkişafına xərclənəcək. Ermənistanda koronavirusa yoluxanların sayı artıb. 23 yanvar tarixinə olan məlumata görə ölkədə 169 mindən çox yoluxma faktı təsdiqini tapıb. 3 mindən çox ölüm qeydə alınıb. Ermənistan Səhiyyə Nazirliyi koronavirus pandemiyası ilə mübarizə tədbirləri çərçivəsində AstraZeneca şirkətinin istehsalı olan vaksinləri alacağını açıqlayıb. Məlumatda ilkin mərhələdə əhalinin yüksək risk qrupuna daxil edilən 3%-nin vaksinasiyaya cəlb olunacağı bildirilib. Ermənistan və Rusiya sərhədləri qarşılıqlı gediş-gəliş üçün açmağa hazırlaşır. Koronavirus pandemiyası səbəbiylə bağlanan sərhədlərin açılması üçün Avrasiya İqtisadi Birliyi çərçivəsində müzakirələr nəticə verməyib. Buna görə məsələni iki tərəfli şəkildə həll etməyə qərar verdik. Başnazirin müavini Müqir Qriqaryan bildirib.